Salam, hörmətli müəllimlər. Bugünkü dərsimizdə şagirdlər adın animasiyası layihəsini davam edəcək və KSK tapşırıqlarını işləyəcəklər. İlk öncə bu bölmədə keçdiyimiz mövzuları yada salırıq. Daha sonra şagirdlər kompüter arxasında əyləşərək KSK üçün nəzərdə tutulmuş tapşırıqları yerinə yetirirlər. Qeyd edim ki, KSK tapşırıqlarını yerinə yetirmək üçün 20 dəqiqə vaxt nəzərdə tutulmuşdur. Bu hissədə şagirdlərə kömək etmirik, lakin tapşırıqları yerinə yetirən zaman diqqətli olmalarını tapşırırıq. Bundan sonra isə şagirdlər keçən dərsdə hazırlamağa başladıqları adın animasiyası layihəsini davam etdirirlər. Dərsin ikinci hissəsində adın animasiyası zamanı şagirdlərdə yaranan problemləri dinləyirik və müzakirə əsasında bu problemlərin həllini axtarırıq. Problemlərin həll yolunu tapdıqdan sonra şagirdlər adın animasiyası layihəsi üzərində son işlərini görürlər. Sonda bugünkü dərsə keçdiklərimizi yada salırıq. Bugünkü dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.